İstənilən peşənin yaradıcıları və onu yaşadanları, davamçıları var. Teatr sənəti də bu peşələrdən biridir. Aktyor isə teatrın ürəyidir. Tarixi qədim, ənənələri zəngin olan Azərbaycan Milli Teatrı da yarandığı gündən böyük inkişaf yolu keçib. Bu gün də zəngin ənənələrini yaşatmaqdadır. Lakin hər bir sahədə olduğu kimi teatr sahəsində də müəyyən boşluqlar var. Ümumiyyətlə, Azərbaycan teatr ənənələri bir nəsildən digərinə necə ötürülür? 150 ildən artıq bir zaman keçib. Və hər dəfə, hər yeni mərhələdə deyirlər ki, teatr öldü, teatr bitdi. Amma teatr bitmədi, teatr yaşayır. Çünki teatr canlı sənətdir. Və nə qədər ki, bu nəsillər arasındakı canlı bağ var, bu sənət yaşayacaq. Sadəcə olaraq biz doğru və dürüst olmalıyıq seçimlərimizdə. Yanlışla doğrunu seçməyi bacarmalıyıq. Teatr elə bir yerdir ki, yüzlərlə insan bir yerə yığışıb, baş verənləri özünə məxsus şəkildə yaşayırlar. Eyni anda ağlayır, eyni anda gülürlər. Aktyor sənəti insanları özünə tanıdan, çox ağrılı, çətin bir sənətdir. Sağlamlığını, gəncliyini əlindən alır, əvəzində tamaşaçı sevgisi ilə qiymətləndirir. Bəs müasir aktyorların qarşısında duran vəzifələr hansılardır? Onların peşəkar kimi formalaşması, yetişməsi üçün nə lazımdır? Düşünürəm ki, bu günləri Azərbaycanın yaradıcı gənclərinin qarşısında sadəcə bir problem var. Bu sənəti yaradanları tanısınlar, bu tarixi öyrənsinlər. Keçmişə qapanıb qalmadan zamanın çağırışlarına cavab verməyə bacarsınlar. Ki, bu günləri Azərbaycan gəncliyinə yüksək savad lazımdır, peşəsinin ustası olmaq. Öyrənmək, hər yaşda öyrənmək. Teatr və aktyorluq sənəti daim dövlətimizin də diqqət mərkəzindədir. Mədəniyyət Nazirliyinin Mədəniyyət üzrə Elmi Metodiki və İxtisaslaşdırma Mərkəzinin nəsildən nəslə teatr layihəsi də məhz bu sahənin inkişafına verilən töhfədir. Bu tədbirlərin əsas xüsusiyyəti, yəni bunları bir konsepsiya ətrafında birləşdirən şey onların müzakirə tipli, söhbət tipli və ünsiyyət tipli olmasıdır. Bu da eyni zamanda bu konsepsiyanı biz teatrada aid eləyib, mədəniyyət üzrə nəsildən nəslə teatr layihəsini fikirləşdik ki, burada yaşlı nəsil, gənc nəsillə öz təcrübəsini bölüşsün. Aktyorluq, təbiət və paradoks adlı panel sessiyanın qonağı olan xalq artisti Nurəddin Mehdixanlı gənclərlə aktyorluq sənətinin sirləri, nəzəri praktika əsasları, yeni yaradıcı tendensiyalar və digər mövzularda fikir mübadiləsi apardı. Seminarın keçirilməsində məqsəd nəsillər arasında fikir və təcrübə platforması yaratmaq, teatrımızın inkişafına töhfə vermək və aktiv yaradıcı mühitə nail olmaqdır. Seymur Novruzov, Kamran Sodiyev, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.